Bütün dünyada olduğu kimi Azərbaycanda da Down sindromu daşıyıcısı olan yüzlərlə insan var. Həm onlar, həm də onların valideynləri bir çox problemlərlə qarşılaşırlar. Bu isə əsasən cəmiyyətimizdə Down sindromu haqqında lazımı biliklərin olmamasından irəli gəlir. Nəyə görəsə insanlar bu nəsildən olanlara qəribə baxırlar. Bu qəribəlik isə ilk növbədə onların xarici görünüşünün adi insanlardan bir qədər fərqli olmasıdır. Bugün ölkəmizdə bu qəbildən olan şəxslərə dövlət səviyyəsində qayğı göstərilir. Heydər Əliyev Fondu tərəfindən inşa olunan Down sindromlu şəxslərin reabilitasiya mərkəzində Downlu xəstələr üçün psixologiya, məktəbə qədər hazırlıq, valideyn otaqları, biologiya və zoologiya kabinetləri, müxtəlif dərnəklər fəaliyyət göstərir. Down sindromu irsi yolla keçir. Eyni zamanda bu sindroma əsasən 35 yaşından sonra övlad dünyaya gətirən anaların övladlarında rast gəlinir. Down sindromu xəstəlik deyil. Bu sindromun əsas səbəbi insanda normal 46 xromosom əvəzinə 47 xromosomun olmasıdır. Yəni hər bir hüceyrədə 46 ya da 20 cütlük var. Down sindromu 21-ci cüt xromosomlarda baş verən anomaliya zamanı trisomiyanın əmələ gəlməsinin nəticəsidir. Bu cür körpələrin sanki bir-birinə oxşadığını deyən Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin direktoru Natella Həsənova bildirdi ki, əslində onlar bütün uşaqlar kimi genetik xüsusiyyətlərini daşıdıqları valideynlərinə bənzəyirlər. Bununla yanaşı onların bəzi ortaq özəllikləri də var. Onlarda boy qısa olur, əqli inkişafdan geri qalırlar. Kəllələri kiçik və yumru olur. Üz nahiyəsi isə yastılaşır. Gözləri uzunsov və kiçik olur. Mongoloid irqinə mənsub şəxslərə bənzəyirlər. Onların həm xırda, həm böyük motorikası ilə işləmək lazımdır. Bu uşaqlarda nitq qüsuru olur, anadan gəlmə ürək qüsuru. Bunlarla hamısıyla məşğul olmaq lazımdır ki, uşaqlar cəmiyyətdə inteqrasiya olunsunlar. Biz ana, can ana, məhmətli ana, azim budur, səhər. Səsən də əvvəldən oyanam. Mən anamı çox istəyirəm. Ramil hamı kimi səlis nitqə malik deyil, amma fikirlərini çatdıra bilir. Bu sindromlu uşaqlarda əsas əlamət onların əqli inkişafından geri qalmasıdır. Amma bunun da yüngül, orta, ağır dərəcələri var. Onların nitqində ləngimə, zəif eşitmə, görmə problemi olur. Ramilin anası Afət Qurbanova deyir ki, belə uşaqları böyütmək, onları cəmiyyətin bir üzvü etmək bir qədər zəhmət tələb edir. Onun dediklərinə görə Ramil gec danışıb, gec yeriyib. Yaşca ondan böyük qardaşının olması isə Ramilin normal davranışlara sahiblənməsinə hardasa kömək edib. Bilirsiniz, çölə çıxanda nə hisslər keçirir, onu mənim kimi valideynlər bilər. Yəni, uşaqlıqda təzə-təzə çıxardanda çox pis olurduq. Çox pis, çünki insanların baxışı başqadır, hərə bir-birinə baxır, pıçıldayır. Həm cinslər, həm də çox. Qadınlar bilmirəm, niyə belə olurlar. Mən kişi xəlaqlarından bizim evimiz birinci mərtəbədədir. Keçirlər maşınla, hətta maşını saxlayırlar. Dostum necəsən, salamlaşırlar, danışırlar. Mən mətəl qalıram. Amma qadınlar bir-birlərinə pıçıldaşırlar. Halbuki biz ana oluruq axı. Analar daha biraz həssas olmalıdır. Həm də ki, biz belə bir şey vardı. Gələcəyin hər birimiz bir əlli ola bilərik. Yəni bu heç kim sığortalanmayıb ki həyatda. Çox belə indi də elə baxırlar, amma biraz elə bil ki, biraz insanlar alışıb buna. Balaca İlmar isə mərkəzdə tanış olduğumuz uşaqların ən sakitidir. Suallarımıza fikirləşə-fikirləşə cavab verən İlmar Down sindromlu şəxslərin reabilitasiya mərkəzində təhsil alır. O saymağı öyrənir, şeir deyir. 1 2 3 4 5 6 7 8 9 10 Mərkəzin direktoru Natella Həsənova bugün Azərbaycanda hər 700 körpədən birinin Down sindromu ilə doğulduğunu dedi. O ölkəmizdə Downlu uşaqlarını cəmiyyət içərisinə çıxarmağa utanan valideynlərin olduğunu təəssüflə qeyd etdi. Natella Həsənova bunun üçün mərkəzdə psixoloji seminarların keçirildiyini də diqqətə çatdırdı. Natella xanım bildirdi ki, Downlu körpələrə görə utanmaq lazım deyil. Onlar da bütün uşaqlar kimi dəcəl və şıltaqdılar. Onları olduğu kimi qəbul etmək lazımdır. Bizim bu mərkəz, belə bir mərkəz bütün Down sindrom şəxsləri üçün böyük bir hədiyyədir. Bizim
məqsədimiz uşaqların sosial statusunu bərpa etmək və onları cəmiyyətdə inteqrasiyasını təmin etməkdir. Belə uşaqları cəmiyyətdən kənarlaşdırmaq lazım deyil. Çünki bu uşaqlar xüsusi qayğıya ehtiyacları var. Və hətta valideynlər də onlarla mütləq qayğı ilə, sevgi ilə məşğul olmalıdır. Bu uşaqlara diqqət yetirməlidirlər. Onlarla balaca vaxtdan məşğul olsa, necə adi uşaqlar kimi. Əlbəttə ki, onların bəhrəsini görəcəklər bu uşaqların, həm də onları sevindirəcək. Down sindromlular çox həssas olurlar. Onların qayğıya çox ehtiyacı var. Küçədə qarşılaşdıqları insanların fərqli baxışını deyil, qayğıkeş davranışlarını görmək istəyirlər. Biz onlara xəstə kimi deyil, qayğı və diqqətlə yanaşmalıyıq. Çünki onlar da hamı kimidir.